Bela, akşamınız xeyir olsun. Bir daha hoş geldiniz dersimize. Aslında bu hoş geldiniz sizden çok bu videonun sonra izleyenler içindi. Çünkü biz bayağıdan görüşürük. İlk önce belə deyək. Dediğimiz gibi bugün müəllimə sual verir, biraz soruya saxlayırıq. Çünkü testimiz var ve hemen o testin düzgün cevapları müzakirə olunmalıdır. Ona göre de ilk önce, necə deyirəm, her şeyden daha önce mən sizə bir forma atıram ve həmin formaya Fuad da gecikib. Həmin formaya deməli siz nə edirsiniz? Təqdim edirsiniz 47-58 arasındaki problemli suallarınızı. Yəni bir dənə sual orada olacaq. İndi bir dəqiqə linki götürüb sizə göndərəcəm. Copy link və bu da chat bölməsindən sizə gəlir linkimiz. Linkimizi göndərdik. Yazaq ki, problemli suallar. Ya da problemli sual. Buyurun. Buraya yazmırıq. Buraya yazanlar varsa bir dənə zəhmət olmasa keçib forma yazsın o problemli sualları. Bir də mən ekranın işığını da düzəldim. Mən görürəm burada. Bir cə dəqiqə sizlə də paylaşım. Siz də baxın görün nələr yazmışsınız burada. Salam müəllim. Salam, hoş geldin. Sağ olun müəllim, necəsin? Sağ ol. Sen necəsən? Yazırsan mı testlerimizi yoxsa elə belə gəlib baxıb gedirsən? Hə müəllim, yazıram əlbəttə. Güzel. Onda aç problemli cevabı, yani yazabilmediğin sualı. Oradan gönder bize. Müəllimlərə link Deməli, Teams'in çatına bak. Bu dəqiqə danışdığımız proqramın çatı var orada. Aşağıda mobildəsənsə aşağıda 3 nöqtə var. Həmin 3 nöqtədən girirsən orada söhbət var. Çat bölməsi. Oradan götürüb göndərirsən. Yox, Teams deyil. Mən Teams dedim. Meet'i demək istəyirəm. Mən həmişə Meet'lə geçirəm. Google Meet. Bu dəqiqə neyle qoşulmuşsan? Telefonla. Hepsi o. Telefonla sansa onda hala. Aşağıda 3 nöqtə var. O 3 nöqtədən vurursan oradan söhbət bölməsi çıxır. Oradan da göndərsən. Uşaqlar 29 nəfər öz münasibətini bildirib suallarınıza. Hələ gözləyirik. Ən böyük problem burada orta hissədədir. Bu hansı neçənci sualdır? Bak 5 nəfər bu sualı deyib. 6 nəfər birinci sual deyib. Böyük ehtimal ki, səhv olduğunu düşünürsünüz. Və 6 nəfər burada ortada bir sual var. Təxminən neçənci sual edir bu? Axırda Bəli, görəcəyik. bu 53 gibiysa. Məncə 53'dü. Bəli, müəllim, məncə də. Ona da problem eləmir. 54'dü. Məncə 54'e oxşuyur. Baxarıq, baxarıq. Məncə də 54'dü. Hələ yazsınlar görək. Bəli, mən bilmədiyim suallar hələ yazın. Bax, Teams deyəndə bu dəqiqə danışdığımız tətbiqin Meet'in də Google Meet'in chat bölməsinə bir link atmışam. Oradan girirsən, bir dənə sualı qeyd edirsən. Yəni, ən problemli bir sualını. Bu sadəcə mənə lazımdır ki, görüm uşaqlar ən çox nəyi səhv eləyirlər. Müəllim, mən telefonla qoşulmuşum, deyə baxa bilmirəm ona. Baxa bilirsən, niyə ki? Telefonla qoşulmuşsan da aşağıda 3 nöqtə var. Tətbiq yükləməmsən mi Play Market'ten? Yox, işləməmişəm. Ha, onu da yüklə sonra, yox. Onu da görə bilməyəsən. Ama sənin üçün belə bir Türkler demiş, kıyak yapabiliriz. Atıram kimyadan sual cevap grupumuza. Jane linkini. Bu ekrandakinin linkini. Ben insanda görmüyorum, boksuz da. Onu da görünmür de indi. O gözden insan istisnadır. Dersin hoş mesela. Ben bir dakika programdan yerim. Tamam.
Baxaq görək necə oldu ümumi vəziyyət. Bir tane baxaq. 7 nəfər, 10 nəfər birinci sualda, yəni 47-ci sualda problem olduğunu düşünür. Çox qəribədir. Görək necə. Əlim, icazə verirsiniz ki, 47 mən sizə Onda əlini indidən qaldır, qoy dursun birinci. Yumuşam. Şu əla. 39. Çatda neçə nəfər var uşaqlar? Nə vaxt yığışdıraq formanı? 48 nəfər var. 48 nəfər var. Onu da gözləyəcək də birazdan. Qırx olsun dayandırarıq. Heç olmasa qırxa qədər gözləyək. Çünki qırx oldu. Fisio. Burada saxlayıram və bunu atıram sizin qrupunuza. Oradan özünüz də baxa bilərsiniz. Təhlil edə bilərsiniz. Və mən artıq bildim. Yəni ki, problemi harada yaşadığınızı artıq təxmin elədim. Bir dənə bunu sizin qrupunuza göndərdik. Buyurun. Belə. Müəllim, 47-ci sualın izahını bizdən soruşa bilərsiniz. Belə. Uşaqlar, mən deməli problem olaraq, Lale eşitdim səni. Mən problem olaraq 58'i gözləyirdim. Çünki çoxunuz 58'i yazmamalıydınız. Mənim planlarıma görə. Çünki onu seçməmişəm. Müəllim, onu mən tapmışam. Bildim. Bir-bir soruşmuram. Müəllim, mən tapmışam. Uşaqlar, bir-bir soruşmuram axı sizdən. Demədim ki, tapmısınız ya yox. Mən danışıram sadəcə. 58 problem olmalıydı. Çünki onu hələ keçməmişik. Amma belə görürəm ki, başqa problemlərimiz də maşallah çox imiş. Yaxşı, bunu bağladıq. Bu formadan işimiz bitdi. Enter dedik və bu getdi. Və bu kimdir? Ləman Pənahova. Ləman gecikib. Yaxşı, qəbul elədik Ləmanı da. Biz davam edirik. Deməli, birinci gəlin sizin yazdığınız cavabların yoxlanması ilə başlayaq. Bu Excel-imizi açaq görək nə ballar yığmışsınız. Bu da bizə maraqlıdır. Deməli, uşaqlar, artıq qəbul eləməyəcəm. Yəni, nə qədər keçib dərsdən? 10 dəqiqədə də bəsdir. Yəni, bu qədər olmaz axı. Çünki... Səsim gəlir. Bəli, gəlir. Hə, indi gəlir səsim. Bu qədər olmaz uşaqlar. Biraz məsuliyyət, vaxtında qoşuluruq. Vaxtın keçdisə, yəni mən sizə heç cür kömək eləyə bilmirəm. Yəni, üzr sayın. Belə az yazmışıq testi uşaqlar. Çox az, çox belə deyək də, üzücü bir durumdur burada. Deməli, 29 nəfər yazıb test tapşırığını. Paylaşmışam, sadəcə o ekranı çəkməmişəm. Baxın, belədir vəziyyət. Cəmi 29 nəfər test yazıb. Çatda olan qalan digər yoldaşlarımız qonaq kimi qoşulublar. Bu da Müəllim, mən də zapisə yazdım, düşür. seçə bilmədim. Bildim. Bu da zapisə düşür. İnşallah ki, sonra biz valideyn icazında və s. də bunlar haqqında danışanda məlumat verərik valideynlərinizə. Amma yenə deyirəm, qonaq kimi qoşulmayın. Əgər qoşulursunuzsa, həqiqətən fəaliyyətləri icra edin. Çünki sizə qalan olur. Belə, cavab sayına gəlincə isə maksimum 7 görürəm mən burada. 7-dən oyun görən var mı? Müəllim, 7-dən... mən seçdim burada yoxdursa, mən yazmışdım. 29 Sən testin burada yoxdursa, sən başqa... 9 kimdir? Nəzrin, baxım Nəzrin cavabına. Nəzrin neçənci sıradadır? Bir dənə sırayla deyin də mənə. 15 tapdıq. 13 e 13. 15 nə idi? 15 də iradədir. 13 Nəzrin işarələdik bunu. Deməli bura. Nəzrin 9 düz. Maksimum düz səndədir Nəzrin. 9-dan aşağı 8-imiz var mı? Yoxdur. 8-dən aşağıdakı 7-imiz var. 7-lərimiz də çoxdur. Baxın 1 2 dənə. Leyla ilə kimdədir? Nurmindədir. Ondan sonra gedir aşağıya 6 falan deyə. Və bugünün qalibi, daha doğrusu bugünün mikrofon sahibi, ki biz ona birazdan mikrofon təqdim eləyəcəyik ki, öz təəssüratlarını bölüşsün. Kimdir? Nəzrin Qeybullayevdir. Qeybullayeva. Nəzrin, buyur, aç mikrofonu və de bizə ki, sən necə oldu ki, bu cür yüksək nəticəni aldın? Sirrini paylaş bizimlə də. Yəni, heç bir sirrin yoxdur deyirsən. Asan bir şeymiş. Variant çıxa çıxa. Aydındır. Başa düşdüm səni. Oldu o zaman, Nəzrin bu qədərlə kifayətlənirsə, biz başlayaq artıq testlərin izahına. Əllər yəqin ki, artıq qaldırmısınız. Düzgün variantları atmaq, o yaxşı söhbətdir. Burada
düzgün varyantlarımı atabilmeyeceğim bu dergiye. Çünkü misal için kitabı şkaftan gerek götürem, kitabın arkasında onlar karışıktılar. Yani kitabın içindeki kimi hisse hisse bölünmüyübler ki şeklini çekim atım. Oradan gerek bir seçim 47-58 arasında ne varsa onları size gönderim. Onu bu dergiye eleyebilirim. Ama yine derim eleyeceğim onu. Sadece indi dersin vaktinden almıram. Eleyeceğim. Bu dergi onu eleyebilirim. Ama biz izahları eleyelim. Ondan sonra onu eleyelim. Müellime başlayayım. Bir dəqiqə başlayacak uşaqlar. Bir dəqiqə mən kitabı tapım. Ctrl J. Join folder. Ve budur. Belə, kitabı koyduk bu tərəfə. Həmişə olduğu kimi sizin chat bölməsində koyduk bu tərəfə. Ve buradan sizin adlarınızı gördüm. Nəzrin birincidir, Lale ikincidir, Emil üçüncüdür ve bir-bir söz verə-verə gəlirik bu uşaqlara. Deməli, hansıydı? Valentli idi və Valentliyin birinci sualı 47 idi. Əl havada olan Nəzrindir. Nəzrin, buyur. Bu sual səndə. Bəli, deyirsin bizə hansı sırada E-Y-Z mətləbi verilmişdir? Mən burada birinci də hidrogen, litrium, natrium, karbon. Karbon demək biliyor. Məli, buna hər biri bir valentlidir. Mənə bu düzgündür. İkincisində brom və alüminium. Məli, buna üç valentlidir. Bu da düzdür. Üçüncüsündə isə məli, sink, baryum. Mən B-ni bilmirəm keçməm ki. Magnezyum, beryum. Oksigendir. Aha. Tamam. Teşekkür. Uşaklar, izahında bir problem yoktu. Sadece biraz kaos yaratmayaq. Düz deyir. Yani cevap doğrudan da onun dediği variantta. Fikir verin. Deyir ki, eyni valentli elementler verilmişti. Hidrojen, lityum, natrium, kalyum, bir de flor. Hamısı bir valentlidir. Onun dediği gibi. Borla alüminyum ikisi de 3 valentlidir. Karbonla silisyumu genel olarak 4 valentli götürürük. Ve demeli sinkdi, baryumdu, beryumdu, magnezyumdu, oksijendi. Bunlar da 2 valentli götürürük. Yani onun dediği cevap tamamıyla doğrudur. Yani tre işareti oldu ki birden 4'e kadar hamısı. Ne itirazınız var? Şimdi buyurun. Yoktu ki. Hə, tre işareti oldu ki oradan oraya kadar hamısı. Bu kitapta ona çok rast gelirsiniz. Bu kitapta var onlardan. Hə, gözəl. İkinci sual üçün Ayan Səfərovanın əli havadadır. Ayan, buyur 48 səndə. Təbii ki. Hı. Çarpaz durmalıydılar. Onlar da hərəsi öz üzərində yazılıb. Ona görə də səhvdir. Mən artıq şey eləyirəm, gələnləri qəbul eləmirəm. Çünki gecdir. Danışdığımız kimi də gecikmək olmaz. Aslanov Aslan bizi gözləyir. 49-cu sualda. Buyur Aslan. Bəliyim. Hə. Bir sual verə bilərəm. Buyur. Xlorla xlorit fərqlidir də, hə? Təbii ki, xlor elementdir. Xlorit artıq birləşmənin adının bir hissəsidir, belə deyək. 49 Aslan, buyur. Mənim 49-da cavab D variantıdır. Çünki burada oksigen 2 valentlidir. Bunlar çarpaz qoyulanda oksigenə 4, karbona da 2.
ekstrakt edəndə karbon 1 qalır, oksigen 2. O da olur CO2, burada isə CO yazılır ona görə. Doğru. Amma əslində CO birləşməsi var. Sadəcə CO birləşməsi olsaydı, valentliklər bu cür olmazdı. Ona görə də düzdür. Dediyin tamamilə doğrudur. 50-ci sual üçün Nəzrin, əlini yendirməmsən mi, yoxsa təzdən qaldırmışdın? Mən heç nə izah eləmirəm. Videoya baxarsan, uşaqlar izah eləyir. Əgər səhv olursa, özüm təzdən izah verirəm. Amma səhv olmursa keçirik. Çünki əgər hamısını bir-bir-iki dənə izah eləsək, o zaman bir saat bizə çatmaz. Ona görə də belə şeylər diqqətli olun. Uşaqlar izah eləyir. Yaxşı, problem varsa sonra videoya baxarsın. Yoxdur, mənim problem yoxdur. Tamam. 50-ci suala gəldik. Nəzrin buyur, yenə əlin havadadır. Bəli, mənim. Bu arada ərzi deyicimizdə yalnız dəyişkən və sabit valent elementlərdən ibarət sıralardan mütabiq olaraq göstərir. Mən birincisində bizə kalsiy verilir. Mən orada coda kalsiyum müəllim sabit valentlidir. Yəni, conu bilməm müəllim. Ancaq müəllim deyilir, mən kupum isə dəyişkən valentlidir. Yəni, burada həm sabit var, həm də dəyişkən olduğu üçün bu variant silinir. Doğru. Üçün ikincisinə. İkincisinə fosfor verilir. Və mən orada cür yazılan bir şey var, onu bilmirəm müəllim. Deyə mən azot var. Azot da mən dəyişkən valentlidir. Ancaq mən litrium sabit valentlidir. Bu variantda həm sabit, həm dəyişkən valentli olduğu üçün bu da silinir. Qalır üçüncü və dördüncü variantda. Kuprumdur. Mən sənə dediklərinə qulaq astım. Mən sənin dediklərinə qulaq astım. Bircə dəqiqə bir şey qeyd eləmək istəyirəm. Sən hansı variantı sonda seçdin? Bir dənə de mən onu bir dənə baxım. Mən B-ni seçmişdim. Hani burcu mən fikir verirəm, burada C-ni düzgün gəlir. Ay sağ ol. B ola bilmir. Niyə? Çünki orada sən deyir ki, ay sağ ol dedilər J. Əvvəlcə dəyişkən sonra sabit. Yəni bu kitabı ona görə xoşlayıram ki, sevirəm də bu kitabı ümumiyyətlə. Çünki kitab deyir ki, məni oxu. Yəni mənə baxıb keçmə. Bu gün uşaqlarımızın hamısının problemi odur ki, bəli, bir dəqiqə. Başa düşdüm. Bu gün uşaqlarımızın problemi odur ki, kitabı oxumurlar. Kitaba baxırlar. Baxıb yatırlar. Amma bu kitab deyir ki, məni oxu. Oxumasan səhv gələcək sualın cavabı. Ona görə də diqqətli olmaq lazımdır və doğrudan da cavabımız B variantı ola bilmir. Və bunun əvəzinə nə olur? C olur. Mən bir şey demək istəyirəm. Sizdə bir problem hiss edirəm. Ona aid bir tədbirimizi görək. Sonra 51-lə davam edərik. Kim əlini qaldırıbsa saxlasın əlini orada. Yendirməsin. Uşaqlar, mən sizdə bir problem görürəm nə? Deməli, elementlərin adlarını oxuya bilmirsiniz. Deməli, elementlərin adlarını oxuya bilməmək bir kimyaçı üçün bir abırçılıqdır. Yəni ki, dəhşətdir. Ona görə də mən sizə bir dənə oyun verəcəm. Deməli, periodic table quiz var idi. Bilmirəm, əpi var idi. Bir dəqiqə görüm, online-də var mı? Belə, oyun periodic table quiz. Aha, var imiş. Gözəl. Bəli. Düz. Problem çoxdur. Yenə deyirəm, problem çoxdur. İndi biz bir də enter elements. Mən kitabın arxasında Mendeliyev. Yox, o heç. O cədvəl var. O cədvəl siz əzbərləyib qutara bilməyəcəksiniz də. Amma mən sizə təklif edirəm ki, deməli periodic table quiz-dən istifadə edin. Bir dəqiqə, Play Store var ya, Google Play Store. Deməli, Google Play Store. Aha, Play Store. Google Play Store-a gəldik. Açdıq Google Play Store-u. Və biz burada Google Play Store-da App bölməsindən keçirik, tətbiqlər bölməsində. Ondan sonraki tətbiqlər bölməsindən bir qədər gec açılır.
Açıldı. Tətbiqlər bölməsində axtarış yeri var. Axtarış yerinə yazırsınız ki, bir dəqiqə, bunların axtarış yeri hardadır? Kompüter versiyada da axtarış yerini tapmaq. Bunların poiskovoy polyası hardadır uşaqlar? Yəni, görsəniz mənə də deyin. Çünki, həpis, bir dəqiqə, baxaq. Həpis yuxarıda olur. Hə, yuxarıda da, hə, həpis, deyə buradadır. Misal üçün siz burada yazsanız ki, periodik, deməli, periodik table quiz. Deməli, periodik table quiz yazsınız, dövr istəyəm cədvəli quizləri. Burada bir çoxlar çıxır. Baxın, bu gördüyünüz var, babu, super bir quizdir. Gəlin, bunu açaq. Bu, ta mənim dövrümdən var. Yəni, mən universitetdə oxuyandan, belə deyək də, play market populyarlaşmağa başlayandan etibarən var. Çox əla bir, belə deyək də, tətbiqdir. Qobudun linkini qoy götürüm, görüm linki mənə verəcəkmi? Linki verdi. Ctrl-C. Bunu atıram mən sizin üçün, deməli, qrupunuza, WhatsApp-a. Bunu necə işləyəcəksiniz, indi onu da izah edəcəm. Düzdür, kompüterdə mən bunu aça bilmirəm, Android-di deyə. Amma hər halda burada şəkildən göstərə bilərəm. Deməli, daxil olursunuz quizə. Quiz belə bir şeydir. Deməli, deyir ki, single player, yəni bir oyuncu, achievements, nailiyyətləriniz, tənzimləmələr və s. Ondan sonra nə olur? Girirsiniz, misal üçün sizdən oyun bir neçə rejimdə işləyir də. Yəni, ad verir, misal üçün simvol soruşur və ya simvol verir, ad soruşur və ya ad verir, sıra nömrəsi soruşur. İndi bu rejimi siz seçirsiniz. Və bununla da başlayır sizi sual cavab eləməyə. Deyir ki, helium hansıdır? Misal üçün, deyirsiniz, heyə. Nə qədər tez desəniz, o qədər çox bal alırsınız. Nə qədər gecikirsinizsə, aldığınız bal düşür. Yəni, o vaxt elə idi. İndi qaydaları dəyişməyibsə, bilmirəm. Məsələn, belə-belə yoxlayır. Sonra hər bir leveli bitirəndə, yadınıza saxlayın. Bir sonraki levelə keçirsiniz. Yəni, belə-belə daha çox element öyrənmiş olursunuz. Bunu niyə sizə məsləhət görürəm? Doğrudan da elementləri tanımayanda probleminiz çox olur. Yəni, elementi tanımayanda birləşməni tanıya bilmirsiniz. Birləşməni tanımayanda reaksiyanı qura bilmirsiniz və bu silsilə bir-birinə əvəz eləyən problemlərdir. O qədər Play Market-dən iqra oynayacağınıza bir dənə də bunu oynayın. Və həqiqətən də bu proqramın bir dənə motivasiya edici tərəfi odur ki, sizin nəticələrinizi itirmir. Burada fikir verin, achievements bölməsi var və achievements bölməsi yadda saxlayır və mütəmadi olaraq görə bilirsiniz ki, nə qədər irəlləsiniz və nə qədər geridəsiniz. Təbii ki, digər tətbiqləri də araşdırın. Yeni fikirlərə həmişə açıq. Yəni, bu mənim dövrümdən... Bəli, məncə də lazımdır. Mənim dövrümdən qalan bir tətbiqdir bu. Yenə deyirəm, bəlkə daha yaxşısı çıxıb, bilmirəm. Mən onu bilirəm. Amma ola bilsin ki, ondan daha super bir tətbiq var. Siz tapdı, zatın qrupa, bizə faydalanaq. Yazma, qrupa bax. Kimyadan sual cavab qrupuna bax, ora attım linkini. Məlim. Mən o qrupda yoxam, məlim. Sən o qrupda yoxsansa, onda biz sənə necə kömək eləyək. Qrupun linkini bura çata atım, sən də qoşul da. Bundan artıq nə edeyim? Bizi dəqiqə mən, deməli, invite link, copy link. Mən işlədim mən. Kimsə evdən səs gəlir, o mikrofonu bağlasa, yaxşı olar. Deməli, budur. Bizim qrupun linki buradadır. Buradan qoşula bilərsən. Belə, məncə bunu da həll elədik və davam edirik. Bu kimsə dərsə gecikib qəbul eləmirik. Əllər qalxıb, ayan, buyur, 51-ci sual sənindir. De. De, de, de. Yox. Yox, olmaz. Çünki sıra Nübardadır. Bu dəqiqə Nübar izah eləyəcək. Hə, sən... Hə, Ayan, bildim, əlini indi yendirdim, bildim, bildim. Buyur, Ayan. Elə bildim, sualı bilmədin, yendirdin ona görə. Yox, mən yadına çıxdı. Deyək ki, məlumə burada peyni almışam. O bir valətdə görmürəmə məlum. Əlli birdə, obsi variantlarda buradadır. İndi bunu necə eləyək ki, hamısını görəsən? Uşaqlar,
Uşaqlar müdaxilə yoxdur. Uşaqlar müdaxilə yoxdur. Mən buradayam da. Eşidirəm. Lazım olsa özüm müdaxilə edəcəm. Buyur, sən danış. Ya mən bilib biraz internetdən də araşdırmışam müəllim. Burada müəllim nə almışam? O da niyə müəllim? Dəmir xlorid o cür göstərmirdi. Yəni internetdə elə çıxdı, bilmirəm. Digərləri yəni araşdırdım müəllim, kitablardan istifadə etdim, düz verilmiş. Ay son, indi mən izah edeyim bu sualı. Deməli, burada məsələ nədir? Əgər element dəyişkən valentlidirsə, valentliyini göstəririk. Göstəririk. Əgər element sabit valentlidirsə, valentliyi göstərmirik. Və bu çox yerdə belədir. Bir çox birləşmələri adlandıranda bunu görəcəksiniz. Və deməli, doğru cavab, uşaqlar, müdaxilə eləməyək, xahiş edirəm. Yəni, burada bir siz çatda bu dəqiqə nə qədər? 51 nəfər var. Hər nəfər öz sözünü desə, onda mən qoyum gedim gərək buranı. Olmaz axı belə. Yaxşı, deməli dedik ki, əgər element sabitdirsə, valentliyini demirik, əgər dəyişkəndirsə, valentliyini deyirik. Və bu qayda ilə də B variantı səhv çıxmış olur, çünki mis orada dəyişkəndir, amma valentliyini eləməyib, deməli, deyilməyib, halbuki deyilməli idi. Ona görə də biz cavabı B variantı götürməliyik. Bir şey də deyim, bunu necə yadda saxlaya bilərsiniz? Nəzrin, eşitmirəm. Mən danışanda inan ki, oradan gələn səs bura çatmır. Ona görə mən susandan sonra ancaq auditoriyanın səsi gəlir bu kompüterə. Eşidirəm nəsə demək istəyirsən, amma buna nəzər al. Deməli, bir şey də deyim, bunu necə yadda saxlaya bilərsiniz? Baxın, tutaq ki, heç kim təcrü yardımın nömrəsini, belə deyək də, haradasa kontakta təcrü yardım deyə qeyd eləmir. Çünki hamı bilir ki, 103 təcrü yardımın nömrəsidir və ya misal üçün 102 polisdir və bu nömrələri bilirsiniz. Amma siz 1x adamın nömrəsini mütləq kontaktınıza adı kimi qeyd eləməlisiniz, düzdürmü? Və misal üçün deyəndə ki, sizə təcrü yardıma zəng elə, ardınca deyilmir ki, 103-ə ona zəng elə demirik bunu. Çünki hamı 103-ü bilir. O zaman da neyin edirik? Sabit valentli elementləri demirik, istifadə eləmirik valentliklərindən, amma dəyişən valentlilərdə bunu eləyirik. İndi buyur Nəzrin, nə deyirsən? Yəni, mən dedim, izahı verdim. Sən mənim izahımı başa düşdün mü? Baş düşdüm mənim. Hə, pis o. Mənim oldu ki, kobalt, orada mörtədə 2 yazdım, bromid yazdım mənim. Bu qabağımızı yoxdur, bu formal çıxmadı, başqa formal çıxdı. Yəni, mən bu dəqiqə həmin ana qayıda bilmərəm. Səni orada kömək eləyə bilmərəm. Orada nə olubsa olub. Yəni, yenə deyirik, olanla ölənə çarə yoxdur, getdi o. İndi bu dəqiqə bura fokuslan. Bu dəqiqə nə var burada? Ona ait sualım var. Edemem o ki, kobalt 2 bromidin formulu E variantında yazan formuldu. Bəli, bəli, bəli. Bu sualın cavabı bəlidir. Başqa? Təşəkkürlər. Buyur. 52-ci sual üçün kimin əli havadadır? Nəzrin, bayaqki suala görə qaldırmışsın əlini, yoxsa? Onda buyur, bunu izah elə. Yox, mən... Hə, tamam. Buyur. Deyir ki, müəllim, hansı quruş formulu elementin valentliyinə uyğun tərtib olunmamışdır? Aha. Yəni, birincisində, müəllim, bu da deyil, müəllim, 3 dənədir, müəllim. Daha doğrusu, 4 dənədir, 5 dənədir, xəst 5 dənə xəst var. Yəni, 5 dənədir birləşir özünə. Bu düzgündür, müəllim. Bu, B variantında karbon 4 dənədir birləşir, bu da düzgündür. C variantında isə, müəllim, azot özünə 5 dənədir birləşir, xeyr. Azotun valentliyində 5 yox idi. 3 nə 4 idi. Mən D variantında mənim fosfor 5 nə simləşir, bu düzgündür. Və mənim kükürdün valentliyində də 6 nə simləşir. Və mən bu da düzgündür. Tamamilə doğru. Cavab, mənim C variantı. Doğru. Çox gözəl izah və mənim sözüm yoxdur. Əla izah elədi. Sonra 53-cü sualla bağlı kimin əli havadadır? Bir baxaq. Ayan Səfərova. Buyur, Ayan. Onda yendir əlini görək, kimin əli havadadır, ondan soruşaq. Gözdə görək, Lalə var. Lalə buyur. Lalə də getdi. Nəzrin buyur. Hə? Deyir ki, mənim, A indeksində x yazılır, B-nin indeksində y yazılır. Birləşməsi üçün hansı ifadə tərtdir? Burada mənim sizə verilib ki, nisbi molekul kütləsində A-nə B-nin nisbi molekul
Hı. Düzgün de bıyıklar. Doğru. Benim ailem de bize verecek ki Nisbi Mali okul kütlesi, onun halis kütlesinin AKV bölünmesidir. Bu da düzgündür. Müəllimimiz AKV keçerken bunu görmüştük. Güzel. Senin ailem de bize verilir ki müəllim. Nisbi altın kütlesi beraberdi müəllim. Dedik ki yeni bayağı kimi onun təmiz halis kütlesinin AKV'ye bölünmesine. Ama burada ben bir səhv orada verilmiştir ki, burada 12 mənfi 24'dür. Ve 12 mənfi 24 gramın işarəsiydi. Yani gramı verildikdə olursa, burada kilogram yazılır. Bu anda Sibir. Səhvdir. D variantında ise verilib deməliyim, cismi xalis kütləsi, nisbi altın kütləsinin AKV halisində bərabərdir, bu da doğrudur. E variantında ise bizə verilib ki, xalis kütləsi bərabərdir, onun nisbi altın kütləsinin Avogadro. Süper. Çok güzel. Birincisi düzgün izaha göre tebrik ederim. Geçen izah edin. İkincisi de o 24'ün kilograma uygun geldiğini taptığın için de ayrıca teşekkür. Yani hakikaten de o kadar dikkatli olmağın sevindirdi. Teşekkür ederiz. Buyur. 54'e geldi uşaqlar. Eli havada olanlar. Ayan Seferova. Buyur Ayan. Tam emin değilim ama diyeceğim. De. Hansı maddeye üç molekul ve nisbi molekul kütlesi anlaşılır şartlı mənada istifadə edilir. Ben burada B'ni almışam. Karbon. Tabii bilmem düz diyeceğim. Yok. Karbon gazı olabilir. Gəlin onu mən izah edeyim. Demişdik ki, eğer maddenin molekulları varsa, yani o moleküler quruluşludursa, bu zaman molekul ve nisbi molekul kütlesi anlayışlarının əhəmiyyəti var. Yani belə deyik de, qəfəsə baxanda diri molekulu görürsünüzsə, onun əhəmiyyəti var. Yox, qəfəsə baxanda diri molekulu görmüşsünüzsə, bu anlayışda səhvdir. Bunun üçün neyə bilərdiniz? İndi strategiyandı deyim. Bunların hər birini Google'a yazıb structure deyə bilərdiniz. Yəni quruluşları, strukturlarına baxardınız. Və siz orada görəcəkdiniz ki, misal üçün xlorikinin strukturunda xlorikin molekulları görünür, CO2-də CO2 molekulları görünür, sulfatda sulfatlar görünür, oksigendə oksigenlər görünür, amma natrium xlorda görünmür. Bunu siz belə tapacaqdınız, 7'ler. Natrium xloruydu cevap. 8'ler ne inə bilərdilər? 8'ler bilirlər ki, moleküler ve qeyri-moleküler quruluşlu maddeler var. Ve moleküler quruluşlu maddeler için verilmiş formül doğrudur, qeyri-moleküler için səhvdir. Qeyri-molekülerlerin de alt gruplarından biri ion rabitəli birləşmələrdir. Deməli, cevabımız D variantı ion rabitəli duz, natrium xlorid olmalıydı. 8'ler de belə tapırlar. Hə, buyur indi nəzirinə işləyirəm. Bir dənə nəzirinə. Burada A ve E variantlarını görürüm ki, müəllim, basit maddelerdir ikisi de. Ona göre, ben her hal ikisi olabilmez. İkisi de basit maddedir, müəllim. Ya A olsun, E de olar, E olsa A da var. Ben. Bu ikisini çıxdım. C variantında ise, bunda her ikisinin indeksi var idi. Ben de fikirləşdim ki, ya bu ikisi olabilmez, müəllim. Ama D variantında buna heç biri yok idi. Ve müəllim, ben karbon gazının müəllim. Siz deyin ki, müəllim. Kristal kafesinin olduğunu bilirdim diye bildim ki B variantı değil. C variantının indeksi olduğunu da fikirleştim ki o da olmaz. Ona göre ben D variantı seçtim. Güzel. Sənə bir şey deyim, əgər uzun yol getmək istəmirsənsə, get mühəndis ol. Ama qətiyyən gəlib müəllim olma. Çünki müəllim olursunuzsa uzun yola alışmalısınız. Çünki işimiz budur, daha çox danışmaq və daha çox izah eləmək. Təşəkkür edirik. 55 üçün əli havada olanlar, nəzrin? Yine senin elin havadadır. Buyur Nazir. Elmeli. 55'e deyir ki, mənim sabitliği qanuna ait olanları göstereyim. Sana bunu çok sadi üsula tapdım, müəllim. Burada deyir ki, birincisində Proust tərəfinə kəşf edilmişdir. Hayır, müəllim. Bu, Lomonosov tərəfinə kəşf edilmişdir. Və mənim ondan xəbər tutan bir adam da var idi. Onun adı yazılı qalmayıb, onun tərəfinə kəşf olmuşdur. Yəni, bir səhvdir. Mən də variantlara baxdım, müəllim. Bir səhv olduqsa, bir olan variantı ola bilməz. Burada da bütün variantlar çıxdı, A variantı qaldı peki. Mən dedim daha A variantı olardı. 55 A dedin. A'da 2 ilə 5'i deyir. Bir dənə məndə baxın, Lomonosov kəşf etmişdir. 2'dən 5'e qədər hamısını deyir. 2'dən 5'e qədər. Mən 2'dən 5'e qədər. 2'dən 5'e qədər. 2'dən 5'e qədər olmur axı. 2'dən 5'e qədərin içində səhv variant var. Məlim. Lomonosov Burada sizin axtarmalı olduğunuz cavab
Bir de hemen de bakalım. Buz keşfini. 1, 4, 5, 1, 4, 5. Ben cunla başla bırakma elim. Cunla başla ben pozisyonu koyadı. Başa düştüm. Demeli 1, 4 ve 5 var mı variantlarınızda? Bakalım bir tane. 1, 4 ve 5 var. Y variantında var belli. Gelin bir bir bakalım. Prus. Ben pozisyonu koyadı. Bildim. Eşittim hamınızı. Bir yerde ama hiçbirinizi başa düşmedim. Demeli Prus tarafından keşfedilmiştir düzdü. Elementlerin... Yani Prus'u cunla başlayalım bırakın. Abala da indi kişinin soyadının neyle başladığı bize maraklı değil. Joseph Lee Prus. Hocam benim. Belli. İkincisi ben kitabımda onun adı yazılmıyor. Olsun, olsun. Bizim kitabı Lomont mu yazdı? Var. Lavo diye yazdı bir de. Belki sen kanunları karıştırmışsın Nezrin. Çünkü doğrudan da Prus'tu. Yani videoda da ben öyle demiştim. Terkimin sabitliği kanunu. Prus keşfedildi. Bəli, sədə var ya, bax, valentlik dərsində var, Rozet. Prus, bəli, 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 doğru, bu, doğru. Mövlan çox düz qeyd edir. Deməli, 4-ü bir dənə gələk, 4 niyə? Çünki elementlərin müəyyən kütlə nisbətində birləşdiyini ifadə edir. Bəli, tərkibin sabitliyi qanunu. Aha, burada nə deyir? Daltonidlərə aiddir. Daltonidlər, Bertoldlər düzlüsüz keçməmsiniz? Amma daltonidlərə də aiddir, doğru. Daltonid Doğru, Daltonidler. Ben araştırdım onu. Diyor ki ahırda Daltonidler. Doğru, Daltonidler. Onun hakkında, ben size bir tane video daha hatta atabilirim bu dakika. Bizi dakika, ben atım o videonu size. Gecdi artık, şahit kabulü dayanıp. Demeli, bir dakika uşaklar, ben video atım size. Ondan sonra siz de izleyin onu, sonra vaxtınız olanda. Videomuz belə adlanır. Deməli, kimyanın əsas qanunları. O videonun içində düzdə hər yerə baxmayacaqsınız. Hətta... Mənim o video baxmışam. Hə, baxmışsınız yəqin ki. Bir dən burada axtaraq. Kimyanın əsas... Kimyanın yazaq çıxmalıdır əslində. Kimyanın əsas qanunları. Bax, bu videodur. Copy link adres. Copy link adres götürdük. Və siz haradasınız? Bir dən sizi tapım. Həh, buradasınız. Deməli, attım bunu sizin chat bölmənizə. Kimyanın əsas qanunları deyə. Aa, linki götürməmişəm. Allah Allah. Copy link adres və yapışdırdıq. Gözləyirik. Link yüklənsin. Yüklənmək istəmir və buyurun. Bu da kimyanın əsas qanunları uşaqlar. O videoya baxandan sonra orada qanunlar bir-bir sıralanır. Siz indi videoya baxın ki, o qanun hansı hissədə izah olunur. Onu tapmaq asan bir şeydir. Və gedin sırf həmin qanuna baxın. Görəcəksiniz ki, orada bəs həmin elə bir qanun var imiş. Yəni, bütün qanunlar oradadır. Keçdiyiniz də, hələ keçəcəyiniz də, yəni hamısı bir yerdədirlər. Təşəkkür edirik bu sualın izahına da görə və biz növbəti sualımızı soruşuruq. 56-cı sual. Hə, buyur, sual ver. 55-də cavab D variantı deyil. Demədi axı biz. 1, deməli, neçə dedi? 4, 5 dedi. Cavab 4 deydi. Çünki müəllim, daltonidlər deyil, daltonidlərə aiddir. Mən bir dəqiqə, mən bayaq, uşaqlar, mən bayaq nə dedim? 1, 4, 5 demədim mi? 1, 4, 5 dedi. Hədəf istəyir. Daltonid deyil, mənim. Mən 1, 4, 5 dedim. Yəni, yenə deyirəm, mən düzgün cavabları atacağım sizə. Siz oradan baxacaqsınız. Sadəcə bu dəqiqə kitab şqafına işələmək var. Mən ona bu dəqiqə vaxtım yoxdur. Dərsləri də distant keçdiyim üçün rəfə çox yaxınlaşmıram. Amma atacağım onu sizə və siz oradan baxarsınız. Yəni ki, araşdırarsınız özünüz. Yaxşı mı? Əgər problem olsa, yəni əftə buradayıq. Narahat olmayın. Özə zapisədə düşür. Da problemimiz yoxdur. Deməli, 56-cı sualdayıq və kimin əli havadadır? Nübar Adıyevan əli havadadır. Nübar, buyur, 56 üçün. Nübar, buyur. 6-cı sualda, 56-cı sualda hansı maddələr tərkibin sabitliyi qanuna tabi olur? Yəni, istənilən, yəni, fərqli planetdə də olsa, eyni, yəni, öz sabitliyini dəyişməyəcək maddələr. Bu da mənim 3, yəni, HQO. Bir də ki, 2, SO2. Onunla həmin variantda götürmüşəm. Və bu da hansı variant eləyir? B variant eləyir. Bəli. Bir dəqiqə, 2, 3, hə, düzdür, obisi qeyri molekulardır, almazın təkibi dəyişir və belə. Gözəl. İndi bununla bağlı böyük etmalı ki, sualınız yoxdur və düz qeyd elədi. Deməli, bunu tapmaq hələlik sizə çətindir, amma növbəti sinflərdə bunun haqqında əlavə məlumat alasınız deyə
rahat olacaq. Təşəkkür edirik və ən çətin suallara gəldik. Bütün əllər yenəcək aşağı yəqin ki, 57 və 58 ilə bağlı. Görək kim izah eləmək istəyir? Lale var. Lale, buyur. Müəllim, mən düzü bu sualdan tam əmin deyiləm, amma yenə də. De görək. 57. Hansı sxem üzrə əmələ gələn dəmir, sulfiddə dəmirlə kükürdün kütləsi nisbi daha çoxdur. Ayır dəmir bərabərdir 56, ayır sulfid 32. Birincisində 4 qram dəmir üstə 7 qram sulfid. Burada mənim T-nədirsə onu başa düşmədim. Lale, sən ruski yazıçınsan, elə mi? Cümlənin tərsini oxuyurdun ona görə. Fikir verdim, mübtəda ilə xəbər yerini dəyişmişdi. Hə, deməli, sən nə deyirsən bunun həlli üçün? T temperaturdur, onu dedik. Mən burada Y variantı. Hər 4 sxem üzrə eyni. Əsaslandır. Razıyam səndən, amma əsaslandır. Niyə? Çünki burada ayırlar ikisinin də göstərilib. Yox, o əsaslandırma deyil. Gəl, indi mən izah edeyim onu. Deməli, əgər bu birləşmə üçün bir formul verilibsə, bax, indi gəlin biraz daha qıraqdan başlayaq, bir-birimizi düz başa düşək. Birinci, daha dərin sual olmalıydı ki, bu maddə molekulyardır mı, qeyri-molekulyardır mı? Niyə? Əgər qeyri-molekulyar olsaydı, tərkibi də sabit olmayacaqdı və ona görə də buna hər cür formul uyğun gələ bilərdi. Bunu bilirik. Molekulyar olsaydı, tərkibi sabit olacaqdı və buna müəyyən bir formul uyğun gələcəkdi. Orada şərtdə bizə dəmir 2 sulfid deməsi artıq bizi bu çelişkidən qırağa qoyur. Niyə? Çünki özü deyir ki, dəmir 2 sulfid olmalıdır. Yəni, dəmir 2 sulfidin də formulu nədir? FSA, bunu bilirik. Əgər formulu bizə verirsə, o zaman hansı reaksiyanı aparsız aparın, oradan mütləq ki, FS almış olacaqsınız. Onu görə deyirəm, dediyin düzdür, sadəcə izahım biraz qaranlıq idi və onu da mən elədim. Təşəkkür edirik. Bəli, hamısı düzüydü uşaqlar. Yəni ki, hər 4 sxemdə verilmişlər eyindir. Çünki o bizə deyir, dəmir 2 sulfid deyir və ona görə də hamısı düz olur. 58-ə gəldi uşaqlar. 58-də əlləri görək. Nəzrim var. Yenə? Məlim, mən deyim. Yox, Nəzrim var. Nəzrim, buyur. Deyir ki, mən 1 qram kalsiyum, 16 qram kükürdün qarşılıq təsiri zamanı artıq qalan kalsiyum kütləsini qram ilə hesablayın. Hə, ayrıca da kalsiyumu nisbi atom kütləsi 40-dır, kükürdün də nisbi atom kütləsi 32 qram. Həmən burada tənasıbları həll etmişəm, mən misalı. Həmən burada kalsiyum 25 qramdır. Biz bildirik, kalsiyum 25 qramdır, kükür 16 qramdır. Və biz bunları müəllim, nisbi atom kütlələri gördük ki, kalsiyum 40-dır, kükür 32-dir. Gördük ki, müəllim, bunların nisbi atom kütlələri, onların, yəni götürdüyümüz qram kütlələri, bizim gördüyümüz qramın yarısı qədər. Yəni, kükürdə belədir. Kükürdün yarısına böləndə 16 ilədir. Yəni, düz anda. 20-ni də yarıya böldük, 20 qırıqda yarıya böldük 26. Ancaq burada 25 qram kalsiyum götürdüyümüzə görə. Bu 25 qramda bu da 20-dir. 5 qram artıq qalır. Nəzin, çox gözəl izah etməyə çalışdın. Yəni, bacardığın, öyrəndiyin hər şeyi ortaya qoydun. Razıyam səndən. Amma, bu məsələ biraz bizim boyumuzu aşan məsələ idi. Yəni, sizin boyunuzu aşan məsələ idi. Niyə? Niyə? Həmən araşdırdım buna. Bir dəqiqə. Uşaqlar, sizi anlayıram. Amma icazənizlə, qoy bunu da heç olmasa mən izah edeyim. Yəni, mən heç məsələ izah eləmədim axı. Olmaz mı? Mən də izah edeyim daha. Yaxşı, bu arada uşaqlar, məşğələ qeydləri 2-dir bu faylın adı. Məşğələ qeydləri 2 faylımızı sizə verəcəm. Yəni, bunu siz də istifadə edə biləcəksiniz. Məşğələ qeydləri 2-ni bir dənə linkə çevirəcəm birazdan. Atacam sizin, deməli, Classroom-unuza, Google Classroom-a. Prosto bir problem var ki, bu məşğələ qeydləri 1000, deyəsən, 500 idi, yoxsa 1300 idi içində məsələ həll elədik, qaldı, da açılmadı. Hər dəfə açılanda 1 saat vaxtımızı apardı deyə onu da açmırıq. Məşğələ qeydləri 2 də internet zəif olanda çox gec açılır. Misal üçün, bunun içində bu dəqiqə 822 dənə məsələ var, həll olunmuş halda.
Ve mən hər dəfə nəsə məsələ həll edəndə burada həll edirəm, düşür qalır burada. Ona görə də görsəz ki, məşğələ qeydləri iki açılmır, bilin ki, internetinizin sürəti zəifdir. Çünki proqram çalışır ki, bu məsələlərin əksəriyyətini yükləyə və sonra aça bunu. Bunu deyim başdan. Yaxşı uşaqlar, bu məsələ necə həll etmək lazımdır? İlk öncə kalsiyum. Özünüz bilirsiniz ki, belə yazılır. Ondan sonra kükürt. Özünüz bilirsiniz ki, kükürt də belə yazılır. Deyir, bunlar reaksiyaya girirlər. O zaman aralarına nə qoyuruq? Plus işarəsi. Reaksiyanı sizdən axırınız dəfə keçdik. Və buradan alırıq nə? Kalsiyum və kükürt. İndi bir dəqiqə, Deyir ki, qarşılıq təsirindən hansı birləşmə alına bilərdi? Kalsiyum burada 2 valentli olur, kükürt də 2 valentli olur. O zaman heç kimi indeks neynəmir? Düşmür. Amma düşsəydi, valentliyə əsasən onu təyin edəcəkdik və əmsallaşdırma aparacaqdıq. Bu proseslər var. İndi bizdə bunlar yoxdur. O zaman nə edirik? Düşürük bir sətir aşağı. İndi görür nə edirik. Deyir ki, sizdə 2 maddə var. Biri kalsiyumdur, biri kükürtdür. Kalsiyuma sizə verib 25 qram, bunu yazdıq üstünə. Kükürtdən də verib 16 qram, bunu da yazdıq bunun üstünə. İndi düşdük aşağı, ikinci sətirə, belə. Və buradan başladıq. Kalsiyum üçün yazdıq 40 qram. Niyə? Çünki burada neçə mol kalsiyum var? 1 mol. Əmsallar nəyin sayını göstərir? Molun. Axırıncı dərsdə demişdik. Əgər əmsallar molun sayıdırsa, burada 1 mol kalsiyum var. Və burada eyni şəkildə 1 mol, yəni 32 qram da nə var? Kükürt var. Bunu da axırıncı dərsdə hamınızdan danışmışdıq. İndi, deyə bilərsiniz ki, müəllim hamısını yazdı, indi biz nə tapacaq? İndi qulaq asın. Nə olur burada? Yəni, nəyi tapmalısınız əslində? İndi burada edəcəyiniz tək şey birinə görə digərini hesablamaqdır. Necə birinə görə digərini hesablamaq? Deyirsiniz ki, misal üçün 40 qram kalsiyuma uyğun gəlməli idi 32 qram kükürt. Bunu beləcə yazırsınız. Altdan deyirsiniz ki, gəlin görüm, mən 25 qram kalsiyum götürsəydim, indi özünüz hesablayırsınız da bunu bir növ, 25 qram kalsiyum götürsəydim, buna nə qədər kükürt uyğun gələrdi? Bunun üçün də hesablayırsınız bu şəkildə, yazsınız ki, x qram kükürt. Kimsə orada kalkulatorla hesablayıbsa cavabı desə, mən videonun vaxtını almayayım. X nə qədər eləyir? 20 mə? 20, ay sol. Deməli, uşaqlar, bu ola bilməzdi. 20 qram nə lazım? Kükürt lazım. Amma bizim 20 qram kükürdümüz var idi mi? Yox idi. Bizim nə qədər kükürdümüz var idi? 16 qram. Ona görə də bunu olmadı, düz gəlmədi. Onu da keçirsiniz tərsinə. Düzdür, bunun ikinci yolu da var. Molları tapıb getmək də var. Amma hələlik o üsula mən girmirəm. İndi yazsınız tərsini. Deyirsiniz ki, 40 qram kalsiyuma uyğun gəlirdi 32 qram kükürt. Bunu yazdınız, qoydunuz bura. İndi deyirsiniz ki, qoy bu x olsun. Deyirsiniz ki, x qram kalsiyuma uyğun gələrdi deyirsiniz. Nə qədər? 16 qram kükürt. Buradan da bu dəfə x-i hesablayanda bu neçə eləyir? Nə qədər? 20. 20. Ay, sol. 20 qram kalsiyum lazım. Bunu yazdıq. Əla. Bizə nə qədər kalsiyum verilib? 25 qram. Deməli, 25 qram çıxılsın 20 qram. Bərabərdir. 5 qram kalsiyum artıq nəyir? Qalır. Belə. Buyurun, bu da 5 qram, o da D variantı. Hətta mən məsələyə diqqətlə baxmıram, orada kalsiyumun artıq qalacağını özü də verib. Yəni, mən bu birinci hesablamama ehtiyac yox imiş. Amma mən hər halda məsələni izah elədim ümumi olaraq. Yəni, haradan bilirik ki, hansı artıq qalır. Buna aid də ki, bizim əlavə bir dərsimiz var, orada sandviç falan düzəldəcəyik sizdən. Orada biləcəksiniz ki, yəni, reaksiya necə gedir, hansı tam sərf olunur və ya hansı artıq qalır. Bunları biləcəksiniz. Bura qədər bu məsələ ilə bağlı sual olan var? Xeyr, mən çox gözəl başa düşdüm. Təşəkkür. Və o zaman... Xeyr, mən. Əla, o zaman bu linkini sizə göndərim. Deməli, copy link. Lazım olanda... Necə deyir? Test copy link document. Nə oldu? Niyə? Niyə? Bax, niyə? Deməli, share... Aha, share-dən keçmək lazım imiş. Deməli, PDF kimi yoxsa PowerPoint prezentasiyası kimi? PowerPoint prezentasiyası kimi? Yox, yox, PDF kimi yox. Niyə? Çünki biz hər dəfə işləyəndə siz yenilikləri görə biləsiniz deyə. Bu PowerPoint olmalıdır.
PDF olsa bir dəfə göndərəcəm, qalacaq sizdə. Yəni sabah misal üçün mən burada yeni məsələ həll edəndə o gəlib siz tərəfə düşmür. Amma PowerPoint olanda düşür. Mən də ümumiyyətlə belədir. Yəni bütün şagirdlər buradan girib öz keçmiş məsələlərinə baxa bilirlər. İndi daha nə qədər geriyə gedə bilirlər bunu bilmirəm. Çünki yenə deyirəm də 1000-1500 məsələ olur işlərində. Nəysə uşaqlar, bu bizim vaxtımızı alır. Bunu birazdan eləyərik. Bu dəqiqə yükləmə gedir. Bax belə olur. Sizdə də belə olacaq. Yəni oturub gözləyəcəksiniz. Hə, buyurun. Mənə başqa deyəcəyiniz yoxdursa mən sizə bir şey izah eləyəcəm. Ondan da dərsimizi bağlayacaq. Var mı? Məlim var. Buyur. Mən sualları vermək üçün link atacaqsınız. Atıram, hə, onu atıram elə. O işim qalıb deyirdim. Yoxdursa başqa bir şey o linki ataq. Məlim, nəyinə mən bu sual veririk? Bu testlərlə bağlı, yoxsa... Yox, genel olaraq, bəlkə də kiminsə sualı var deyə, ümumiyyətlə o sual linkini verməliyəm. Biz adətdən kənara çıxa bilmərik də, yəni adətimiz, ənənəmiz var. Bir dəqiqə bunu bağlayaq. Mən əlbaltıdan başa düşmədim. Videoya baxarsan da sonra olarmı? Çünki bu dəqiqə mənim qayıdıb 56 izah eləməyə vaxtım yoxdur və sənə görə bütün uşaqlar oturub 56-ya qulaq asmalı deyil. Ona görə videonu çəkirik ki, sonra özünüz izləyin və başa düşün. Bir dəqiqə, nə yazdırıq bura? Deməli, müəllimə sual ver. Müəllimə sual ver. Normalda kiçik qruplar olanda hər uşağa görə geriyə qayıdırıq. Məsəl üçün, 10 nəfərə qədər uşaqlar olanda da. Amma belə böyük qrupda bu imkansızdır. Biz geriyə qayıda bilmərik. Ancaq irəli. Hə, uşaqlar göndərdim. Bir dən mən də burada izləyirəm. Davun sualları bölməsini paylaşım, siz də izləyin. Buyurun, suallarınız varsa tez zamanda göndərin gəlsin, biz cavablandıraq. Axınca və 49-cu sualda qalmışdı, Həsən vermişdi. Yeniləyirəm və hələ keçsin yoxdur. O görə sualınız varsa yazın. Siz yazın, mən də burada başqa bir şey axtaracağım. Çox gözləməyəcəyik, çünki ayrıca vaxtımız da tamamdır. Nə sualınız varsa verirsiniz, yoxdursa artıq bitiririk. Mən sual olmayanı açıq bilər. Məlim, mən də açmıram. Sual olmayanı açmıram. Bildim. Mən də açmıram. Niyə açmır? Yəni, birinci bu, niyə açmırı başa düşüyüm? Məndə də məlim. Bir dəqiqə. Sual vermək üçün yeri yoxdur. Uşaqlar, bax, budur da linkimiz. Bax, buradan da yazdım ki, müəllimə sual ver. Bu link görünmürmü sizdə? Çata baxın. Müəllimə çıxa bilərəm. Kim istəyir çıxa bilər uşaqlar, sərbəst olun. Müəllim, görünürəm, açılmır. Uşaqlar, linki klikləyən kimi açılır. Yəni, bizə qırmızı link açıldı. Açılır. Çata baxın, çatdan göndərmişəm. Yoxdur, açılmır, yoxsa ucu açılıb. Açıldı məlim. Açıldı, aha. Buyurun, nəsə sualınız varsa yazın, cavablandıraq. Əgər kimisə sualı yoxdursa bu arada, ayrıla bilər. Mən də artıq sualları cavab verəndən sonra zapisdə saxlayacağım. Ona görə də kimin sualı yoxdursa, yəni müzakirələri dinləməyəcəksə, çıxa bilər. Sualı olanlar isə yazsın, ora biz cavab verək. Kimin sualı yoxdursa, yenə deyirəm, ayrılmaq sərbəstdir, çıxa bilərsiniz. Rəmzinin sualı var. Müəllim, oksigen hansı formulda 2, hansı formulda 3 olur? Bunu başa düşmədim. Rəmzi, biraz sualı aydınlaşdır da bizim üçün. Rəmzi... Mən oksigen partikləri
Oksijen var idi, 1, 2 olur, 1 de 3. Onlar hansı formularda, 2 hansı formularda 3 olur? Bak, elə suallar verirsiniz ki, adam donur qalır. Niyə? Çünki, belə deyək də, birləşmə qarşımıza çıxanda konkret deyə bilirik burada onun valentliyi nədir. Amma sən mənə deyirsən ki, harda nə olur? Yəni, bunun cavabı çoxdur. Bu çox, belə deyək də, önü açıq bir sualdır. Ona görə də, əgər bilirsənsə ki, 2 ilə 3 ola bilir, bu zaman artıq baxırsan hara? Formulara. Mən sənə sadəcə misal deyə bilərəm. Yəni, mənim deyəcəyim sənin üçün qayda olmamalıdır ki, misal üçün, mütləq buradadır. Amma təəssüf ki, mən belə deyəndə, siz bunu qayda kimi qəbul edirsiniz. Mən də ona görə bu açıq sualların istəmirəm cavabını verim. Misal üçün, 2 valentli harda olur? O2-də 2 valentli olur. Amma bizdə O2-də olmur da. Yəni, O2 sadəcə misallardan biridir. Fikrim çatdı mı? Misal üçün, CO birləşməsində, karbon monoksiddə donor akseptor rabitə olduğu üçün 3 valentli olur. Amma yenə deyirəm, burada da bu bir nümunədir. Yəni, bunun kimilər çoxdur. Və ya başqa bir sual, hidroksonium ionu. İndi deyəcəksən ki, tanımıram. Elə bir ionumuz var, H3O müsbət. Orada da yenə 3 valentli olur. Yenə donor akseptor hesabına. Bu da mümkündür. Amma yenə deyirəm, bunlar qayda deyil. Ümumiyyətlə, kimlərinsə sizdən bunu soruşmağı və ya sizin bunu başqasından soruşmağınız düzgün yanaşma deyil. Başa düşürsənmi? Çünki bu önü açıq olan bir sualdır. Sən məndən bütün nümunələri istəyə bilməzsən. Bunu sənə heç kim verə bilməz. Bir dənə kontrol R vuraq, yenə baxaq. Var suallarımız. Nəzərindən gəlib sual deyir ki, maddənin tərkibinin sabitliyi qanununa tabi olan maddələri necə seçirik? Bax, yenə deyirəm, əgər 7-ci sinifsizsə, Google-dan kristal qəfəsə baxırsınız. Kristal qəfəsə baxanda nə görəcəksiniz? Misal üçün, mən bunu yenə izah edeyim, hətta yorulmuram izah eləməkdən. Misal üçün, natrium xlor, deməli, structure, ya da crystalline structure. Deməli, crystalline, crystal structure. Kristal quruluşuna baxırıq. Baxdıq kristal quruluşa, keçdik görsəllərə. Baxırsınız bura, fikir verin, qəfəsin içində natrium xlor yoxdur. Yəni, natriumla xlor bir yerdə deyirlər. Ayrı-ayrıdırlar. Deməli, bu qeyri-molekulyardır. Çünki qəfəsin içində molekul yoxdur. Fikir verirsinizmi? Natrium xlor molekulu bu qəfəsdə yoxdur. Amma misal üçün, nəyi yazaq? CO2-ni yazaq. Misal, ən çox elə onu yazırıq. CO2, crystalline structure. Crystal structure. CO2-nin kristal quruluşuna baxsaq, əgər... Burada görərsiniz ki, baxın, qəfəsin içində nə var? CO2 molekulları var. Görürsünüzmü? Artıq hamıya aydındır ki, bu qeyri-molekulyardır, çünki molekul yoxdur qəfəsdə, bu isə molekulyardır, çünki qəfəsin içində diri-diri molekullar var və bundan seçirsiniz. 8-lər də təbii ki, əlavə olaraq onları keçirlər mövzu olaraq və oradan da bilirlər. Hə. Əgər qeyri-molekulyardırsa, bu sabit deyilir. Amma əgər molekulyardırsa, tərkibin sabitliyi qanununa Tabi. Doğru. Dediğin de doğru. Teşekkürler. Eve ne verdiniz? Bunu attım ben. Classroom'a. Oradan bakarsınız. Ne inedim? Shift, Control, T. Ne var burada? Eve ne verdiniz? Keçtik. Ayanın 2 tane sualı var. Atom ne zaman stabil olur? Ayan, yani bu ne demekti? Bu sual altında hansı belə deyək də izah gizlənir? Yəni, niyə belə bir sual verirsən? Əvvəl, sizin videoda dedik ki, atom stabil olur. Amma izah vermədik ki, yəni necə stabil olur? Nə zaman stabil olur? Onu soruşuram. Bu, belə deyək də. Təsəvvür edək ki, 70-sən tükana. Sağ ol. İki paketə yığacağın almanı yığmışsan bir paketə. Sonra gəlirsən evə. Yolda biri gəlir, keçəndə təsadüfən əlindəki açar, deyir sənin əlindəki polietilen torbaya. Açar orada bir dənə balaca cızıq çəkməmiş, sənin bütün almaların paketdən tökülür, asfaltdan bir olur. Amma sən o almaları iki paketə yığsaydın, sənin paketinə... Misal üçün, deysəydi belə açar və ya hər hansı bir kəsici əşya, oradan cırılıb düşməyəcəkdi.
İndi burada məsələ nədir? Əgər sən atomun nüvəsinə daha çox sayda hissəcik yığırsansa, yəni bir növ nüvəni ağırlaşdırsansa, o nüvə çox yaşamır və bir müddət sonra nüvə deyilir, öz-özünə dağılır. Onu yerdə belə yadda saxla. Balaca nüvələr uzun ömürlüdür. Böyük nüvələr artıq uzun ömürlü deyil. Bunu belə yadda saxlayaq. Aydındır? Bəli. Sonra demirsən ki, rabitə nədir? Onu keçəcək sizlən. Yəni bu dəqiqə demək lazım deyil. O arada gördüyün xəttlər rabitədir. Hələlik onu bil bəsdir. Siz bir videoda rabitənin dərin olduğunu dediniz. Doğru, dərindir. Kiçik izah ver. Kiçik izah bəli verdim. Yəni atomları birləşdirən xəttlərə rabitə deyirik. Bundan kiçik yoxdur. Oldu, bəli. Bu. Təşəkkürlər. Mənim sualım var idi orada. Yaza bilmədin? Yazdım mənim, gəlməyib. Gəlməyib, yaxşı buradan ver, de. Yazsaydın yaxşı idi, amma de. Müəllim, almaz tərkibin sabitliyi qanunu pozur. Məsələn, yəni ayda fərqli bir almaz, yerdə fərqli bir almaz ola bilər. Bax, sən elə qəşəng sual verirsən ki, bu sual haqqında mən oturub, deməli, bir saat danışa bilərəm. Keçən dəfə, deməli, bir yeni kitab hədiyyəsi almışdım. Qardaşım gətirmişdi o kitabı mənə. Hələ o kitab bu dəqiqədə kitabxanadadır. Yəni, sizin liseyin kitabxanasına qoymuşam, olimpiyada qrupları hazırlaşır o kitabla. O kitab kristallar haqqındaydı. Bəli, görmüsən, minerallar haqqındaydı, daş-qaşlar haqqında. Deməli, bax, yenə deyirəm, orta məktəbdə sizin öyrəndiyiniz hər bir paraqraf əslində böyük bir elmdir. Böyük bir elm. O elmlə məşğul olan minlərlə insan var. Orada baş yorurlar. Düzdür, Azərbaycanda bazar iqtisadiyyatı önə çıxdığı üçün biz ancaq bazar adamlarını və show business nümayəndələrini görürük hər yerdə. Amma təəssüf ki, o cür insanlar da var. Nə olsun ki, onlar bir koronavirus düşəndə arada efirə çıxırlar və ya zəlzələ olanda arada efirə çıxırlar, sonra itirlər. Amma bu insanlar arxada sənin, mənim kimi insanların rifahını yaxşılaşdırmaq üçün durmadan çalışırlar. Və bu adamlar müəyyən ediblər ki, almaz dediyin o maddə, quruluş, əslində heç də sabit tərkibə malik deyil. Orada da qəfəsdə defekt deyilən bir şey var. Defekt nədir? Qəfəsdə bəzən atomlar yerindən qaça bilir. Yəni, bütün atomlar nizamla düzülməlidirlər, cərgə ilə. Biri yerində oturmur, yeri boş qoyur. Və ya karbonun yerinə qəfəsə başqa atom gəlir, karbonun yerində oturur. Və bütün bunlara qəfəsin nöqsanları və ya rusca defektləri deyilir. Bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, bir dəqiqə, mən fikrimi tamamlayayım, araya girmə. Deməli, bunlara qəfəsin defektləri deyilir. Və qeyri-molekulyar quruluşlu maddələrdə bu defektlər mövcud olduğu üçün, molekulyarlarda bu cür defekt ola bilmədiyi üçün, bax gör hardan gətirdim izahı, almaz da qeyri-molekulyar olduğu üçün, yəni kristal qəfəsində atomlar dayandığı üçün, artıq sən onu da qeyri-molekulyar sayırsan, qəfəsində defekt olur və deməli, avtomatik tərkibi də sabit olmur. Başa düşdün? Onda qeyri-molekulyar, belə çıxır ki, qeyri-molekulyar quruluşlu maddələr tərkibin sabitliyi qanunu pozur. Təbii ki, qeyri-molekulyar quruluşlu maddələr bu qanunu pozur. Niyə pozur? Yenə deyirik, qəfəs mükəmməl deyil. Qəfəsdə bəzi atomlar yerindən sürüşə bilir, başqa atomların əvəz oluna bilir və ya ümumiyyətlə, yəni anormallıq çox olur. Amma molekulyarlarda bu olmur. Yəni niyə? Suyun formulu H2O-dur, düzdürmü? Biz bunu çox dedik. Dedik, oksigen birini artır, olsun H2O2, artıq bu su deyil, başqa maddədir. Amma təəssüf ki, qeyri-molekulyarlarda sən o strukturu dəyişəndə belə həmin maddə olur. Ona görə deyirik ki, formul nəyin yer? Dəyişə bilir. Çox sağ olun. Buyur, bu zaman bitirdik uşaqlar dərsimizdə. Mən de zapisdə saxlayıram. Həh, de, sən de, bitirək dərsimizdə. Mən sualımı bulacaqdır. Sən sualın buradaydın mı? Mən görmədim axı o sualı. 55. 55? 55. Baxa, necə olub ki, mən sənin sualını oxumamışam. Mən bu günahın bədəlini nasıl ödəyəcəm? 55, indi gəlib, bax görsən, yükləməyib da internet. Biz neyini yaxı? Müəllim, sabit və dəyişən variantlı elementləri necə? Araşdırmadan tapaq. Beyninizdən, Lalə xanım, beyninizdən. Beyninizdə bir yerdə yerləşdirsiniz onları. Sonra da oradan istifadə edirsiniz. Ən rahat yolu oldu. Bəs kitabda verilməyənləri? Aha, o qəşək sual. Deməli, sabit variantlər sizin kitabda çox qəşək verilib. Yəni, orada olmayan sabit variantlı axtarmayın. Narahat olmayın.
Orada var hamsı. Değişkenlerdeki değişkenler daha adı üstünde. İstersen hamsı versinler sana yeni değişken de ezberlensin. Bir şey yoktu ki orada. Bəli, sabitleri ezberleyirik. Yeri geldikçe değişkenleri tapıp çıxardırıq. Bitti məncə. Uşaqlar, 51-ci sualı mən keçdim axı üstündən. Siz niyə demədiniz bu onda? İndi deyirsiniz. 51-ci sual. Mən baxım 51-ə. Eyüb. Eyüb, bax. Bu sualın izahı videoda var. Bir zəhmət, açırsan videonu izləyirsən. Çünki bu suala mən cavab vermək istəmirəm. Çünki bu çox çeynənilmiş bir materialdır. Kimyanın əsas qanunları. Attım linkini də bayaq qrupa. Orada var. Bir bax ona, yaxşı. Tamam, oldu. Hələlik. Gecəniz xeyrə. Bugün çox qaldıq burada. Tamam, sağ olun. Hələlik. Sağ olun. Sağ olun. Hələlik.